Əziz Medical Medianın izləyiciləri, bugün mən Dr. Kazım Valeyi də sizə dakrotistit xəstəliyini, anadan gəlmə dakrotistit xəstəliyini masaj yolu ilə, masaj müalicə növü ilə necə xilas etmək olar bu problemdən? Sizin də körpəniz dakrotistit xəstəliyindən doğulubsa, yəni yaş yolların tutulmağı ilə doğulubsa, masaj ilə onu müalicə edə bilərsiniz. Anatomik necə olur bu tutulma? Yaş vəzimiz var, yaş vəzimizdə yaş əmələ gəlir. Yaş yolları ilə xırda iki gözün iki qırağında xırda yaş nöqtələri var. Yaş nöqtələrindən yaş kisəcəyinə yaş dolur və yaş yolları ilə burnun sümük hissəsindən keçib burun boşluğuna normalda yaş keçməlidir. Amma körpələrimiz bu patologiyadan doğulublarsa, hər hansı bir səbəb ilə onların yaş yolları bağlıdırsa ya yaş yolları dardırsa, sizin körpənizin gözləri tez-tez sulanır və yaş burun boşluğuna yox, yanaqlarından belə axır. Müalicəsi nədən ibarətdir? Belə bir körpələrimizin müalicəsi masaj ilə olur. 6 aya qədər 60% körpələrdə masaj ilə bu patologiyanı müalicə edə bilirik. 1 yaşa qədər 80% körpələrdə masaj ilə müalicə edə bilirik. Ona görə doğru düzgün masajı valideynlər edərsinizsə, körpənizi zondlamaq, plomplamaq ya hansısa bir başqa cərrahi yolunla müalicə etməyə ehtiyac qalmaz. Masaj nədən ibarətdir? Masaj gün ərzində 6-8 dəfə əllərinizi təmiz yuyursunuz və əllərinizdə qısa kəsilmiş dırnaqlar olmalıdır və hətta bunu əlcəklə də edə bilərsiniz. Barmaqlar edirsinizsə, barmaqlarının üzərinə xüsusi uşaq məlhəmi sürtə bilərsiniz ki, onun dərisini travmadan zədələməyək və yaş kisəsinin üzərinə əlinizlə toxunub bunu hiss edə bilərsiniz. Yaş kisəsinin üzərində bir möhkəm möhtəviyyət var. Siz onu barmağınızla hiss edəcəksiniz. Möhkəm möhtəviyyətə basaraq, hətta güclə basaraq, yaş kanalının istiqaməti ilə gün ərzində bir neçə dəfə masaj edə bilərsiniz. Masajların hərəkəti hər dəfə 20-25 dəfə olmalıdır. Və gün ərzində dediyim kimi 8-9 dəfə bunu etmək olar. Yaş kanalının yolları iltihabi proses bura qoşulmayıbsa, yəni ifrazat irinli deyilsə, heç bir antibiotik məlhəmə ehtiyac yoxdur. Əziz valideynlər, gün ərzində yemək yedirdiyiniz qədər o tezliklə masaj etsəniz, körpənizi qısa bir müddətdə əməliyyatsız siz xilas edə bilərsiniz. Masajın və bu müalicənin uğuru doğru, düzgün valideyn tərəfindən aparılan masajdan asılıdır. Hər zaman siz və övladlarınız sağlam olsun.